Salam əleykum, hər vaxtınız xeyir, gününüz uğurlu olsun. Növbəti müştərimiz bizə zəng elədi, müraciət elədi. Deməli, Chevrolet Malibu'dur, 2020-ci ildir. Ölçüyə açarsız gəlibdi. Daha doğrusu deyir, açar var, amma işləmir açarı. Yəqin ki, orada başqa bir problemlər də var. Gedir görək inşallah bu işin də öhtəsindən Qarşıda radar var. gələ biləcəyikmi? İzləmədə qalın, işimin sonu da, yekunu da sizə çəkib paylaşacağam. Gəldik, çatdıq, maşınımız budur. İnşallah keçək maşınımıza, işimizə başlayaq. Bəli, proqramlama işimiz davam edir. Proqram yüklənir. İnşallah ki, bir problem olmasın. Maşını tam hazır formada müştərimizə təhvil verəcəyik. Maşının benzin bakı yoxdur. Start verəcəyik. Ondan sonra ustalar yığacaqdır. Bəli, bu da işimizin yekunu. Qapılar bağlandı, açıldı. Mühərriki işə salaq. Maşınımız xodlandı. Allah müştərimizə xeyir versin. Kimə lazım olsa Gəncə Açar təmirinə müraciət edə bilər. Tam orijinal açar yazıldı. İzlədiyiniz üçün təşəkkürlər, sağ olun. Maşında KLSK knopkasında yoxlayaq. Açarı qoyuruq cibimizə. Açıldı. Bağlandı. Allah xeyir versin.